döymə mürəkkəbi xərçəngə səbəb olur. 20-60 yaşında şəxslər arasında tədqiqat aparılıb. Tədqiqatın nəticələrinə görə döymələr bədxəstəli limfomanın yaranmasına səbəb olur. E-Clinical Medicine jurnalında dərc olunan son araşdırmada tədqiqatçılar döymə mürəkkəbinin dəriyə tətbiqi zamanı bədxəstəli limfoma və limfoma alt tip riski arasında əlaqəni müəyyən edib. Tatu mürəkkəbləri immun reaksiya yaradır. Nəticədə döymə mürəkkəblərinin inyeksiya yerlərindən miqrasiya baş verir. Tədqiqatçılar 2007-ci ildən 2017-ci ilə qədər 20 ilə 60 yaşında şəxslər arasında onkologiya diaqnozu qoyulmuş bədxəstəli limfoma hadisələrini müəyyən etmək üçün İsveç milli səlahiyyətli reyestrləri təhlil edib. Daha sonra immunosupresiv dərmanlardan istifadə nəticəsində qarşılığın təsirini qiymətləndirmək və limfoma arasındakı əlaqəni araşdırmaq üçün analizləri apardı. Onlar daha çox sübut toplamaq üçün Beynəlxalq Xərçəng Araşdırmalar Agentliyinin arxivindən istifadə edib. Nəticədə tatusu olan şəxslər limfoma inkişafı riskinin daha yüksək olduğunu göstərib. Döymə mürəkkəbinə məruz qalma ilə limfoma diaqnozu arasında 2 ildən az bir boşluq olduğunu bildirən fərdlərin limfoma inkişaf etdirmə ehtimalı yüksək idi.